Çığır bağır qışqır ginən ki, oğrusuz. Hamımızı qazamata bastıracağam. Sonra da qoyun sürüsü kimi qat qabağıva gətirib bura. Qandın? Qandım. Действуй. Ayıb deyək. Olmaz ki, gedim adam kimi girim həyətə. Deyim nə var, nə yox. Hal əhval tutub, deyim necəsiz, işiniz, gücünüz. Ha? Hə? Ay axmaq. Hal əhval tutmağa görə bu dünyada adama heç nə vermirlər. Не рассуждать. Get. Geri dön. Sifətimə baxın. Hı. Zəhrimaranı. Qabura, bu deyək həmişəki yerində. Ay axmaq. Onu demirəm. Onun da içi öz başın kimi boşdur. Sifətindəki zəhrimarı deyirəm. Hə. Больше. Больше. Больше zəhirmara! Dəminə o eşi arabasına. Dədəniz Kuklayevadan bir cüqül alacaq sizə. Ya da zapı. Çəkil ha başın yanından. Elə ola belə. Ha sizi mənim olun ha. Görməmiş uşağı görməmiş. Hə. Qiymət yükü maşını. Cızıq cızıq elədilər başını. Abala ay Rasim, bu ağaclar yandı günün altında. Gel bunlara biraz su ver de. Tanrı bey dayı, sərf eləmir. Necə sərf eləmir? Hemen bunu sulayın böyüsün, meyvesinden onun bunun şahisi. Ha, bu Patmaskovyadan gəlib, şam ağacını bunların meyvesi olmur ki. Onda temboli sərf eləmir. Ay bala, Havayı qurutdu. kölgəsi olacaq ki. Ha bu böyüyəndən sonra bunun kölgəsində kim oturacaq? Hamı. Ha, kolektiv surət. Öyle, əlbəttə. Gördük de kolektivin etibarını. Gördük. Maşınımda gəz, televizoruma bax, sok kızımı çeynə. Axırda da get birisə şikayət elə. Adımı oğru qoy. Mən heç kəsdən şikayət eləməmişəm. Bir kəlmə demişəm, üzüyüm itib. Şikayət eləməyib, buna bax. Xoşbaxtlıq. Eşq olsun qonşulara. Vah, gəlir. Gedər mənim şotuma tuluğun doldurur, arvad da gedir Melisə şikayət eləyir. Salam veteran dayı. Babatsan ya okey. Babatam, sağ ol bala, yaxşı. Şair inciyib məndən. Elə bilir milisə mən gedib demişəm. Ala heç vuran adam da öz ayağını gedər milisə ki, salam verək mən gəlmişəm. Mənim adımı çəkmə. Mənim də. Bura bax. Düşmənçilik başladı. Qədimdə elə qan davası belə-belə işlərdən ötürü olmuş. Ay bala, sən gərək öz arvadını qoymayaydın gedib qonşulardan milisə şikayət eləməyə. Ayıbdır. Ay dayı, mən köpək oğlu kimə məyə ona söz deyim. Kişi döyürsən, dur vur ağzının üstündən də. Çoban oğlu, çoban. Nemse köpeğin oğlu. Mən! Küstürdün şairlə məni. Nə deyim sənə ay Sarı? Sənin də mənliyin olsun. Nə üçün dindirirsən onu? Adı şairdir, özü kartof satana oxşayır. Uşaqlıqdan onlara qarşı allergiya var. Milisələr görə də bütün bədənim səbir. Oy, ne говори. Silis aparır bizi. Onu gör necə banladacam mən. Banla da tavanatsa qurban ey. Yandı ciğer. Aziz! Dünya mal dünyada kalacak. Bir üzüye göre beni gör komşularımla incil elədin. Başqa şeyim itseydi məni belə o qədər yandırmazdı. Axı bu mənim bəxt üzüyüm idi. Nəyimə lazım? Danışaram, iş böyüyər. Yaxşı ki, Tanrı bəy kişiyi özü ilə götürmədi. Yazıq qalardı burada. Ha söylə. Birdən olmadı elə, oldu belə. Ay nəskətimə. Hər vaxt qayıtmasam. Körpüyə sənin adını qoyacağam. Susamısınız? Sındırma buraları dirəm. Uşaqlara baxmır. Sizə, bölgədə sizə, Kəsələrsən! Yığışırmasın bunlar burada! Onsuz da boşanacağım. Generala şikayət edeceğim. Bunun kişiliği yoxdur. Bu piyazkədir. Yaxşı da çıx bayırı deyə, yetki kişi sən atan balası. Adam burada arvadı dinə, bura zaks döyür adam. Ay oğraş biraz al işte. Söyün şükürlüdür, bu dəlidir ki. Allah atasına rəhmət eləsin. Yaxşı adamdır. Bağışla mənim. Dən o siqaretindən o var, hə? Ağ özündə bir vaqondur ki. Bacı, bunlardan çəkə bilmirəm. Sinəmə düşmür, hə? Allah bazar versin. Sağ ol, qardaş. Vətəndaş Sara Qasım qızı Hüseynova. Bəli. Üzüyü hara qoymuşdunuz? Yoldaş rəis, mən bu yaxındakı pioner düşərgəsi ilə danışmışam. Üzüyü hara qoymuşdunuz? Həftədə bir dəfə onlardan... Üzüyü hara qoymuşdunuz? Paltar yumaqdan qabaq barmağımdan çıxarıb daşın üstünə qoymuşdum. Bağışla məni ya, yoldaş nəşənlik. Sənə bir dənə sualım var. Sizə. Neyniyək, olsun sizə. Yoldaş nəşənlik, görəsən bu dünyada adam adamı nə vaxt başa düşəcək? Yox, deyirəm bu dünyada... Maraqdan sonra turşumuş ağdam içməzdər. Adınız, familiyaz? Mən izi itirən arvadın əriyəm. Dəxli yoxdur, adınız? Hüseyn Miriyev. Atanızın adı. Detdom uşaqlarının atası olmur, nəçənlik. Vətəndaş qaşınmanı kəsin, bu nədir? Siz nənəm? Allergiya. Arada gəlmə. Başınızdakı nədir? Beyzbolka. Dörk. Papaq. Nə bilim, qeyrət. Vətəndaş, ictimai yerdəsiniz. Üzr istəyirəm, rəis. Bağışlayın. Üzr istəyirəm. Bağışlayın. Adınız? Rasim. Rasim Qafaroviç. Госплан. Я всего лишь шпалатер. По кличке Мерседес?